Dəniz səviyyəsindən 3000 metr yüksəklikdə Kəlbəcər rayonunda Azərbaycan-Ermənistan sərhədində Göyçə göl istiqamətində döyüş növbətçiliyi aparılır. Bölgədə Azərbaycan əsgəri 24 saat ərzində xidmətini aparır. ...44 günlük vətən müharibəsindən sonra Azərbaycan Silahlı Qüvvələrinin yeni döyüş taktikası dünyada döyünüşə səbəb oldu. Belə ki, hazırda Rusiya-Ukrayna müharibəsində bu taktikalardan istifadə olunur. Havadan dron və pualarla hücumu başlama və xüsusi təyinatlarla döyüşü davam etdirmək. Yerli media nümayəndələrinə Ali Başkomandan müsahibəsi zamanı xüsusi olaraq xüsusi təyinatlıların döyüş qabiliyyətinin artırılmasına elə xüsusi önəm verildiyini qeyd etdi. Bizim həm komanda qüvvələrimiz artıq tam formalaşıb və çox böyük qüvvəyə çevrilibdir və bu proses davam etdirilir. Yeni komanda qüvvələri yaradılacaq, onların sayı daha da artacaq. Xüsusi təyinatlı qüvvələrimiz, hansı ki, müharibə yükünü, əsas yükünü öz üzərinə götürmüşdü. Onların da sayını ən azı iki dəfə artırmışıq və artıracaq. O cümlədən bütün təchizat ən yüksək səviyyədə təmin edilir. Onu da bildirməliyəm ki, sərhəd xidmətinin xüsusi təyinatlarının sayını artırmışıq. Daxili qoşunların xüsusi təyinatları, dövlət təhlükəsizlik xidmətinin, xarici kəşfiyyat xidmətinin xüsusi təyinatları, dəstələri, qrupları yaradılmışdır. Dəniz piyadalarının sayını bir neçə dəfə artırmışıq. Naxçıvan əlahiddə bu ordusunun xüsusi təyinatlarının sayını artırmışıq. Yəni, onun sayını mən indi deyə bilmərəm. Çünki hesab edirəm ki, bu düzgün olmaz. Bununla paralel olaraq onların sayı hələ artır. Hələ biz qoyduğum hədəfə çatmamışıq. Və elə bir qüvvə biz artıq yaratmışıq və yaradacaq ki, yəni bununla hesablaşmamaq özünə qəsd kimi sayılmalıdır. Hərbi saat verilişi olaraq sərhədləri əvəz edən səngərlərə gəldik. Burada xidmət edən əsgərlərimiz necə xidmət aparmaları ilə tanış oluruq. Dəniz səviyyəsindən 3000 metr yüksəklikdə
Kəlbəcər rayonunda Azərbaycan-Ermənistan sərhədində Göcə göl istiqamətində döyüş növbətçiliyi aparırım. Şəxsiyyətin mənəvi psixoloji durumu yüksək səviyyədədir. Şəxsiyyətin yataq təminatı, ərzaq təminatı, geyim təminatı şəraitə uyğundur. İşğaldan azad olunmuş mövqedəyik və bu mövqedə Azərbaycan əsgəri 24 saat ərzində xidmətini aparır və bizi mühafizə edir və yaxınlaşaq əsgərimizə. Salam əsgər. Sağ ol. Özünü təqdim elə. Adım İbrahimdir. İbrahim, xidmətin necə gedir? Hər şey qaydasındadır. Biz gündəlik olaraq düşmənlə üzbəyüz dururuq və düşməndən qorxmayaraq bir addım belə çəkilmədən prinsipli düşmənlə mübarizə aparır. Biz vətən müharibəsində iştirak etməsəydik belə, bizlər üçün azad olunmuş torpaqlarda iştirak etmək və xidmət təşkil etmək çox qururlu bir duyğudur. Yaxınlaşırıq növbəti mövqedə xidmət aparan əsgərlərimizə və onu da qeyd edim ki, əsgərlərimiz üçün burada bütün şərait yaradılıb. Ən yüksək səviyyədə və o həmin şəraiti də biz sizə təqdim edəcəyik. Əvvəlcə əsgərimizdən tanış olaq. Salam əsgər. Salam. Necə gedirsən, xidmətin necə gedir, özün necə hiss edirsən? Ümumiyyətlə, azad olunmuş ərazidə yəqin ki, xidmət etmək həm şərəfdir, həm qürurdur, həm də məsuliyyətdir. Çox gözəldir. İşğaldan azad olunmuş torpaqlarda xidmət etmək. Hər şey öz qaydasında, çox şükür. Adın nədir? Adım Şahməmmədov Məmməd. Məmməd, bizim vasitəmizlə ailələrinizə, öz sevdiyinə, qohumlarınıza salam da deyə bilərsən. Hansı rayondansan? Şamaxı rayonu. Buyur. Demək istəyirəm ki, burdan başda olmanı ailəmə, anama, atama, yaxın qohumlarımıza, Azərbaycan xalqına salam göndərirəm. Demək istəyirəm ki, narahat olmasınlar, vətən əmin əllərdədir. Təşəkkür edirik. Biz heç də narahat deyilik. Yəni, sizin kimi oğullarla şərəf duyuruq, qürur hissi duyuruq. Nə yaxşı ki, siz varsınız, nə yaxşı ki, bu vətən sizə əmanətdir. Təşəkkür edirəm, xidmətində uğurlar. Havanın isti və soyuq olması bir döyüşçünü dayandıra bilməz və bu döyüş hazırlığının yüksək saxlanılması üçün daim döyüş şəraitinə yaxın təlimlərə cəlb olunur. Qarın yağmasına baxmayaraq, komando mənsubları təlim meydanındadırlar. Onlara müxtəlif maneələri dəf etmək tapşırığı verilib. Thank you.
komando mənsubları ilə birlikdəyik. Qar hər yerə gözəllik verir. Azərbaycan təbiəti gözəldir. Xüsusilə azad olmuş ərazilərdə bu gözəlliyi seyr etməyin ayrı zövqü var. Vətən keşikləri ilə burada olmaq, onların təlimlərini izləmək isə nəyə desən dəyər. Azərbaycan ordusunun gücünü görmək, həm də bu gücü real televiziyası olaraq tamaşaçıya çatdırmaq bizim şərəf borcumuzdur. Ordu hər bir ölkənin, diyarın təhlükəsizliyinin qarantıdır. Təsadüfü deyil ki, hər bir azad müstəqil dövlət öz ordusunun nüfuzu ilə tanınır. Qədim və zəngin dövlətçilik tarixinə malik Azərbaycanda da ordu quruculuğu daim prioritet məsələlərdən olub. Ölkəmizdə güclü, nizami və yüksək döyüş hazırlığına malik ordunun yaradılması və inkişafı Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Komando dağlarda və meşələrdə ən ağır şəraitdə xüsusi təlim keçirlər. Gəldiyimiz hərbi hissələrdə təlimlərin bəzilərinə şahidlik edirik. Havanın qarlı, şaxlalı olmasına baxmayaraq, komando mənsubları təlimlərə cəlb edilmişdi. Ötən ildə erməni silahlı birləşmələrinin təxribatını məhz yeni yaradılan komando hərbi hissələri alaraq bir neçə istiqamətdə erməni silahlı birləşmələrini zərərsizləşdirərək ərazilərimizi düşmən tapdağından azad ediblər. Türkiyədə xüsusi təlim keçmiş bu bölmələr xüsusi təyinatlardan sonra Azərbaycan ordusunun motoradıcı və xüsusi bölmələrin gücünə əlavə güc qatmış olur. Belə bir ciddi imkanlara malik birləşmələrin azad olunmuş ərazilərdə yaradılması həm də Ermənistana bir mesajdır. Komando hərbi hissələrinin yaradılması həm də xüsusi təyinatlı qüvvələrin inkişafına da səbəb olur və Azərbaycan ordusunun peşəkarlığının artırılması, həmçinin digər bölmələrlə qarşılıqlı tapşırıqların da effektiv yerinə yetirilməsi məqsədi ilə yaradılan komando hərbi hissələri hərbi birləşmələrin fəaliyyətinə də kömək edəcək. Komanda sözünün mənası bu şəkildə qəbul edilir. Xüsusi təlim keçmiş hərbi qulluqçulardan ibarət birlik. Söz gedən birlikdə xidmət edən əskər, vurucu qüvvə.
ümumiyyətlə komando birliyi silahlı qüvvələr tərəfindən xüsusi olaraq formalaşdırılan, digər birliklərdən müstəqil olaraq fəaliyyət göstərən, basqın və təxribat kimi xüsusi tapşırıqları uğurla yerinə yetirən müəyyən sayda hərbi qulluqçulardan ibarətdir. Komando birliyində xidmət edən hərbi qulluqçuların hər birinə komando deyilir. Onlar orduda ən tələbkar və qabaqcıl təlim və təhsil görmüş hərbi qulluqçular arasından seçilir. Komando qısa müddət ərzində hədəfin üzərində kəşfiyyat aparıb, mövcud vəziyyətin qiymətləndirilməsini ortaya qoyaraq bu hədəfi məhv edən, tapşırığı tamamlayan hərbi qulluqçulardır. Komandolar təchizat göndərilməsə belə tapşırıqlarını yerinə yetirən hərbi qulluqçulardır. Beləliklə, onlar istənilən vaxt və hər yerdə, quruda, dənizdə və havada döyüşmək üçün təlim görürlər. Onlar həm hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri, həm də quru qoşunlarının əməliyyatlarında iştirak edə bilirlər. Müxtəlif ölkələrin ordularında olan komandolar həmin ölkələrin müdafiəsində ən təsirli qüvvələrdən biri olaraq qəbul edilir. Düşmən dənizlərində fəaliyyət göstərən komandolar mavi biletlərdən istifadə edirlər. Komanda olmaq, əsgər və ailəsi üçün xüsusi qürur və şərəf mənbəyidir. Komanda olmaq üçün insanın psixoloji cəhətdən sağlam olması lazımdır. Komanda olacaq şəxs, polad kimi sinirlərə sahib olmalıdır.
Bugün Prezident Ali Başkomandan İlham Əliyevin ordumuzun güclənməsi və möhkəmlənməsi üçün göstərdiyi diqqət və qayğı öz uğurlu nəticələrini verir. Aparılan ardıcıl və məqsədyönlü siyasət nəticəsində silahlı qüvvələrimiz hərbi texniki təchizat səviyyəsi, nizam intizamı və döyüş ruhu kifayət qədər yüksəkdir. Bugün Azərbaycan cəmiyyətində silahlı qüvvələrimizə böyük inam var. Silahlı qüvvələrimiz hər bir vətəndaşın qürur mənbəyidir. Bizim bütün əsas həlledici əməliyyatlarımızda xüsusi təyinatlar ön sıradaydılar. Digər hərbi birləşmələrlə birlikdə şəhər kətlərimizi azad edən xüsusi təyinatların rolunu mən xüsusilə vurgulamaq istəyirəm. Və uğurlu əməliyyatlardan sonra yolumuz Şuşaya açıldı. Yolumuz deyəndə bu yol yox idi. Uğurlu Hadrut əməliyyatından sonra hansı ki Ermənistanda fərarilərin sayını kəskin artırmışdır. Onlar inanmırdılar ki, biz o istiqamətə gedəcəyik. Onlar bizi başqa yerlərdən gözləyirlər. Amma bizim aslanlarımız, igidlərimiz olmayan yerdə yol açdılar. Öz əlləri ilə, öz ayaqları ilə, öz sinələri ilə, dərələrdən, meşələrdən, cığırlardan keçərək istiqamət Şuşaya idi. Və mən demişdim müharibə zamanı, Şuşasız bizim işimiz yarımçıq qalacaq. Müharibənin ilk günündən son gününə qədər hədəfimiz Şuşanın, bizim Qarabağın tacı olan əziz şəhərimizi erməni tapdağından azad olunması idi. Və buna nail olduq. Buna siz nail oldunuz. Xüsusi təyinatlar nail oldu.